Əziz həmvətənlər, bayraq gününüz mübarək olsun. Bayraq bütün dövlətlərə, millətlərə önəmlidir. Dövlətçiliyin rəmzidir. Azərbaycan xalqı üçün də belədir. Amma bizim üçün bir neçə başqa baxımdan da xüsusilə önəmlidir. Əvvəla biz dövlət müstəqilliyimizi çox çətinliklə, üç böyük imperiyanın rəqabət apardığı bir coğrafiyada əldə etmişik. İkincisi, bizim dövlət müstəqilliyimiz bərpa yaranandan sonra çox çəkməyib, 70 il yenidən biz əsarətdə olmuşuq, dövlətimiz də bayrağımız da işğal altında olub. Buna görə bizim üçün bu bayraq xüsusilə önəmlidir. Üçüncüsü, bugün də torpaqlarımızın 20% işğal altındadır və biz o arzu ilə alışıb yanırıq ki, işğal altında olan həmin o torpaqlarımıza da milli bayrağımızı sanca bilək. Bunun üçün önəmlidir. Dördüncüsü, bugün də Azərbaycan savaş halındadır və bizim cəbhədə şəhid olan əsgər və zabitlərimiz məhz həmin bu üç rəngli bayrağa bükülərək dəfn edilirlər. Bütün bu səbəblərdən Azərbaycan xalqı üçün bu üç rəngli ay ulduzlu bayrağımız xüsusilə seviləndir. Bizim bayrağımız həm də çox mənalı, məzmunludur. Bayrağımızdakı göy rəng bizim milli kimliyimizi nümayiş etdirir. Qırmızı rəng bizim avropalaşmaq, müasirləşmək, müasir mədəniyyətə malik olmaq istəyimizi ifadə edir. Yaşıl rəng bizim İslam sivilizasiyasının bir parçası olduğumuzu göstərir. Məhz bu üç kimlik ünvanı bir arada, harmoniyada birləşərək Azərbaycan dövlətini qurur və ona görə də Azərbaycan dövləti sabit olaraq davam edə bilir. Azərbaycan bayrağı bizim müstəqil olmamızın, dövlət olmamızın, diri olmamızın, ayaqda olmamızın rəmzidir. Ona görə də biz bayrağımızı bu qədər sevirik. Allah hər zaman Azərbaycanı, onun üç rəngli bayrağını əbədi eləsin. Biz də millətimizin diri və var olması ilə sevinək, öyünək və Azərbaycan bayrağı onun bütün coğrafiyasında dalğalansın. İşğal altında olan torpaqlarımızı da azad eləməyi bu millətə Allah nəsib eləsin. Bayraq gününüz mübarək olsun.